Kanalımız erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, erməndlər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Oğuzda ağır yol qəzasında 3 nəfər ölüb, daha 3 nəfər ağır xəsarət alıb. Ağır az reporta istinadə məlumatına görə günorta saatlarında baş verən qəza zamanı ağır xəsarət alan yaralılardan biri 2018-ci il təvəllüdlü Eldar Elmaroğlu Məmmədov müalicə aldığı Şəki rayon mərkəzi xəstəxanasında dünyasını dəyişib. Qeyd edək ki, hadisə günorta saat 15:00-radələrində Qara Məryəm İsmayılovlu Şəki avtomobil yolunun 129-cu kilometrliyində Yolun Oğuz rayonu arasında keçən hissəsində qeydə alınmış Rusiyə qoşunlarının Ukrayna yaxınlığında və işğal olunmuş ərazilərində cəmləşməsi ilə bağlı Rusiya və Viyana sənədi üzrə digər iştirakçı ölkələrlə təcili iclasın keçirilməsinə çağırır. Axaraz xəbər verir ki, bu barədə Ukraynanın xarici işlər naziri Dimitri Kuleba Twitter səhifəsində yazıb. Xarici işlər Nazirliyi rəhbəri vurğulayıb ki, 48 saat ərzində Rusiya Viyana sənədi çərçivəsində öz qoşunları haqqında məlumat verməyib. Putin ya Ukraynaya hücum ya da qoşunları geri çəkmək barədə qərar verməlidir. Rusiya əvvəlcə Ukrayna sərhədlərində ordu topladı. Sonra ABŞ və NATO qarşısında tələbləri qoydu. Yəni diplomatiyasını sərt güc nümayişi ilə dəstəklədi. Bu nümayiş ilk növbədə Qərbdəki qərar vericilərə və ictimai rəyə yönəlmişdi ki, nəticə əldə olunsun. Məhz Ukraynaya hücum niyyəti və məqsədi ilə Bu hərbi toplanışın həyata keçgildiyi inandırıcı deyil. Rusiya Qərb blokunun vahidliyinin uzun müddətdir pozulduğunu və kontinental Avropadan Amerikadan uzaqlaşdığını, Qərbdə uzun illərdir liderlik böhranı yaşadığını, abuş siyasi sisteminin iki təməl dirəyi olan partiyaların başının daha çox iş hesablaşmalara qarışdığını, hətta demokratik prezidentin demokratların çoxluqda olduğu konqressdən kritik qanun təşəbbüslərini keçirə bilməyəcək dərəcədə zəif olduğunu müşahidə edirdi. Rusiya özü də ötən dövrdə boş durmamış və Qərbin siyasi, akademik, media çevrələrində müxtəlif dəstək qrupları yaratmış. Bu qruplar Rusiyanın milli maraqlarına hörmət edə yanaşılmasının zəruriliyi yönündə ardıcıl təbliğat apararaq öz toplumlarında bu fikrə inandı. Onu müdafiə edən geniş bir çevrə formalaşdıra bilmişdilər. Hətta Putin rejiminə skeptik baxan bir çoxları belə Kırımın ilhaqı ilə artıq dəyişməz reallıq kimi barışmaq lazım olduğunu söyləyir. Ukraynanın şərqindəki konfliktin qarşılıqlıüzəşçilərə yolunu qoyulması, Ukraynanın finlandiyalaşması ideyası ilə çıxış edirdilər. Qərb toplumlarının heç bir hal və şərt altında müharibə istəmədiyi və bu ehtimaldan çox qorxduğu bu səbəbdən öz hökumətləri üzərində Rusiyanın tələblərini diqqətlə yanaşılması yönündə baskı quracağı da hesaba qatılmışdı. Ukraynanın nə üçün vacib olduğu və onun üzündən Rusiya ilə münasibətlərin niyə soyuqlaşdığı Avropa və ABŞ-da ictimai səviyyədə anlaşılmır və dəstəklənmirdi. Moskvada düşünülürdü ki, belə bir əlverişli zəmində iqəli sürdüyü tələblərin hamısı olmasa belə, ən azından passevət məkanı ilə bağlı istəsin qəbul olunması, bu məkanın Rus dövlətinin müstəsna qanuni maraq zonası kimi tanınması şansı yüksək Bu üçün Qərb Zəngeskəyə təzyiq göstərib onu Rusiyanın sülh şərtlərini qəbul etməyə vadar edəcək. Bir sözə Kırımın fürsət bu fürsət prinsipi ilə hərəkətə keçdi. Lakin təhlil və proqnozlaşdırmada xətaya meyl verildi. Hələ proses başa çatmayıb, amma belə görünür. Bayden hökuməti çox qısa müddətdə bu məsələdə bütün Qərb'in konsolidasiyasına nail ola bilib. Rusiya təbliğatının təqiyə alınmağı sevdiyi kollektiv Qərb anlayışı praktikada yox. İde. İndi var. ABŞ və Avropa Birliyi Rusiyaya qarşı əvvəlki Çibuş sanksiyalardan fərqli olaraq həqiqi sanksiyalar paketi razılaşdırıb. ABŞ və NATO Şərqi Avropadan çıxmır, əksinə əlavə qüvvə göndərməklə orada möhkəmlənir. Qərb mediasında soyuq müharibənin bitməsi ilə bəri ilk dəfədir ki, bu miqyasda bir anti-Rusiya təbliğatı gedir soyuq müharibədən sonra ilk dəfədir ki bu səviyyədə anti-Rusiya konsensusu formalaşıb. Almaniya, Fransa, İtaliya kimi Rusiya ilə ən yaxşı münasibətlərə malik olan ölkələrdə keçirilən Rəy sorğusu göstərir ki, əhali nəksəriyyəti Ukraynaya dəstək verilməsinin tərəfdarıdır. Bu, Avropa ictimai rəyində çox mühüm dəyişiklik və hökumətlərin siyasətinə də təsir göstərir. Rusiyanın 2008-ci ildə Gürcüstan, 2014-cü ildə Ukraynaya hərbi müdaxilələri Qərbün bütün strukturlarının səssizliyi şəraitində baş vermişdi. İndi isə görürük ki, problemə Ukraynanın özündən daha artıq diqqət göstərilir. Ardıcıl və intensiv iş aparılır. Kəşfiyyat məlumatlarının hətta bəzən emal edilmədən xam şəkildə mediayə ötürüldüyü də sezilir. Bu Ukraynaya ürəy yananlıqdan daha çox dəyişən maraqlardan və geosiyasi reallıqlardan qaynaqlanır. Bayden seçildikdən sonra onun administrasiyasında Rusiya ilə anlaşma meyli daha çox önə çıxmışdı. Bu çərçivədə Moskvaya yüksək səviyyəli emissarlar göndərildi. Lakin görünür ki, məsələsində Vaşinqton gözlədiyi dəstəyi ala bilmədi. Rusiyanın ABŞ-a NATO-ya təqdim etdiyi və mətbuatda açıqladığı anlaşma mətnləri əslində ABŞ-la qapalı dialoqda gündəmə gətirdiyi məsələlər idi. Moskvadan soyuq müharibənin nəticələrini təftiş etməyə, Avropa geosiyasətində SSRİ dövründəki rolunu və təsirini bərpa etməyə çalışması ABŞ üçün qəbul edilməzdir. Məşhur Britaniyalı coğrafiyaşünas ki, siyasiyyət elminin banilərindən sayılan Halford Mackinderin Heartland nəzəriyyəsində Dünya hökmranlığına gedən yolun başlanğıcı sayılan şərqi Avropaya nəzarətin bölüşdürülməsi ABŞ-ın planlarına daxil deyil. Bu, Ukrayna ilə həmsərhəd ölkələr olan Polşiya əlavə qüvvə göndərilməsi, Slovakiya ilə bağlanan hərbi müqavilədə təsdiqlənir. Hər iki şərqi Avropa ölkəsi ABŞ ordusuna öz ərazisindən hərbi ayrı-drumların istifadə icazəsi verib. Avropa cəphəsində atılacaq geri addım Hint Sakit Okeanı regionunda Çinin ekspansiya həvəsini də artıra biləcəyi üçün Əlbəttə belə görünür ki, ciddi oyun pozucu halına gəlmiş Putin Rusiyasına dərs vermə ehtiyacı hiss edir. Nəticədə Bayden administrasiyasının Rusiya siyasətində sərtlik tərəfdarlarının önə keçdiyini müşahidə edirik. Hazırda isə situasiya yaranıb ki, Ukrayna böhranının Rusiyanın böhranına çevrilməsi ehtimalı var. Putin şahmatdakı Suksfang vəziyyətinə gətirilib. O indi Ukrayna hücum ya da qoşunları bu ölkənin sərhədlərindən çıxarmaq barədə qərar verməli idi. Hər ikisi böyük risklər daşıyır. Bəlkə də həqiqətən təlimlər bitdikdən sonra ordu daimi dislokasiya yerlərinə qaytarılacaqdı. Amma indi bu qədər səsküddən sonra bunu etmək Dünya tərəfindən Putin'in yeni böyük oyunu uzudması kimi gümanlandırılacaq. Hazırda Rusiya hökuməti bir tərəfdən Ukrayna hücum edəcəyi barədə xəbərləri anglosaksonların yalanı adlandırır və bu yöndə təbliğatın məqsədli olduğunu bildirir. Amma digər tərəfdən Ukraynanın şərqindəki oyuncaq respublikaların rəhbərləri Moskvadan aldıqları şübhə doğurmayan direktivlə Rusiya hərbi müdaxiləsinə zəmin hazırlamağa yönəlmiş bəyanatlar verirlər. Yoldaş Mehdiyev, əgər Qarabağ Ermənilərə verilərsə, Azərbaycan xalqı sizi öz siyəsindən siləcəy. Konkret az xəbər verir ki, bunu tanınmış tarixçi və ədəbiyyatşünas, filologiya elmləri namizədi, Bakı Avrasiya Universitetinin professoru Ədalət Tahirzadə Öz Facebook səhifəsində yazıb. Professor özünün Meydan 4 il 4 ay kitabından Ramiz Mehdyev barədə bəzi seçimləri qeyd edib. Onun yazsını olduğu kimi təqdim edir. Azərbaycan KPMK-nın ideologiya üzrə katibi Ramiz Mehdyev Meydan 4 il 4 ay kitabımda 17 dekabr 1987-ci il tarixində Akademiya Partiya Komitəsinin 17-ci konfransə keçirildi. Akademik Ziya Bünyadov çıxış edib. Ağınbəqiyanın hərəkətlərinin qarşısını almağı yığıncaqda iştirak edən MK-nın ideoloq özü katibi Ramiz Mehdiyevdən tələb etdi. O, vəziyyətin ciddi olduğunu Ermənləri müdafiə edən bəzi konkret şəxslərin adını söylədi. Cavabında isə Mehdiyev bildirdi ki, Ağanbeydanın çıxışı şəxsi fikirdi və şəxsi fikir bütün ermənlərin fikri deməyi deyil. Akademik Siya Bunyadov cəmaatın gürültülü alqışları altında kürsiyə çıxan ilk yığıncağı yekunlaşdırılan son çıxışı oldu. Mehdiyevin burada olmasından istifadə edərək qabaqki iclas mitinqlərdəki sözlərinin bir çoxunu təkrarladı. O dedi: "Yoldaşlar, hamımız bu günlər həyecanlıyıq, ancaq bütün bu həyecanlar olmaya da bilərdi. Əgər hadisələrə vaxtında düzgün qiymət verilsəydi, ara qızışdıranlara layiqincə cavab hazırlansaydı, indiki ağır vəziyyət yaranmazdı. Kamran Bağirov, Ramiz Mehdiyev Akademiyə alimlərindən çox faydalanıb dilə məsləhət ala bilərdilər. Ancaq belə olmadı. Biz lazımsız şəkildə şey atılıb qaldıq. Mərkəzi komitə bolayana başqalarına cavab vermək üçün yazı yazmaq və nəşr etdirmək üçün heç kəsin qarşısını kəsməyib. Mətbuatda cavablar verməklə biz etirazları qızışdıra bilərik. Ramiz Mehdyev tarixdən danışmağa başladı. Yer-beyerdən səslər ucaldı. Mətləbə keçin, sual-cavab verin. Bu səslərin nəticəsi isə boldu. Biz hissiyyata qapıla bilmərik. Mətbuatda hər sözü deməyə ehtiyac yoxdur. Şərqşünaslıq institutunun elmişçisi İsa Qəmbərov indiyədək Qarabağ məsələsinə fikir verməmişdi. Söhbət təkcə mənim Balayanın kitabına yazdığım rəyin çap edilməsindən getmir. Ancaq obyektə cavabların qarşısının alınmasını bu. Bugünkü vəziyyəti yaratdığını dərk etməyə gəldik. O vaxt məni çağırdılar ki, rəy doğrudur, çap olunmayacaq, ancaq o çox lazımlıdır. Ondan istifadə edəcək. Özün isə daha bu işlərlə məşğul olma. Bunun nəticəsidir ki, xalqımız məlumatsız qalıb. Onda həqiqət aclığına, məlumat aclığı var. Alimlərimizin üzənginə atılan böyükdən düzgün deyil. Ziya Bünyadovun, Fəridə Məmmədovanın başqalarının çox dəyərlə əsərləri ortadadır. Ancaq mirasları çox azdır və həm də Rusiyada Niyə onlar dilimizə tərcümə edilib geniş yayılmır? Xalq Qaraqabğ deyir, ancaq Qaraqabğın tarixini bilmir. Sizə inandırıram ki, Qaraqabğdakı əhalinin çoxu da sonradan erməniləşdiklərini və ermənlərin buraya bu yaxınlarda köçüb gəldiyini bilmir. Ya müəllimin Fərdə xanımın əsərlərini erməni dilində buraxsaq, bunun çox böyük faydası olardı. İndiyə tək biz nə vaxt həycan təbliğ etmişiksə, mərkəzi komitə bizi sakitləşdirib, deyib ki, tədbir görərik. Bizim siyasət gərək ermənləyə oxşamasın. Biz onların səviyyəsini elə bilmərik. Yoldaş Mehtiyev, əgər Qaraqabğ Ermənlilərə 위ğil sə Azərbaycan xalqı sizi öz siyasətindən siləcək.